Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiyənin Malatya şəhərində zəlzələ baş verib. Bu barədə ölkənin fövqəladə halların idarə olunması agentliyi məlumat yayıb. Məlumata görə Malatyanın Yeşilyurt rayonunda 4.1 bal gücündə zəlzələ qeydə alınıb. Zəlzələnin 7 kilometr dərinliyində baş verdiyi müəyyən edilib. Ölən və yaralananlar yoxdur.